kişinin ürəyi sınmaz denən bu sözdən. Sən özünlə onu müqayisə eləmə, onu fərqli yaradıblar, səni fərqli. Sən demə, nə oldu elə hər sözdən bu incir? Sən gərək inciməyəsən kişisən, amma o gərək incisin qadındır, o inciməlidir. Onun ruhunun lətafəti, incəliyi, zərifliyi bundadır. Kişi ürək sındırmasın sözün qısası, qadın qürur sındırmasın. Bu ailənin iki təməl qaydasıdır. Ən mühüm vəzifəsidir qadının. Kişi üçün qürur mühümdür. Demirik, kişi diktator olsun ailədə. Axı, dedik bu yandan, kişiyə də mehribançılıq göstərsin. Mən heç kəsin tərəfini tutmuram burada. Amma qürurunu qorusun. Qadın imkan verməsin ki, kişi gəlib ondan üzr istəsin. Qadın imkan verməsin. Çünki özünə də ziyan vurur, qadın bundan. Xoşlayırsan ki, yanında bir qürursuz kişi yaşasın. Axı, sənə mühüm olan budur ki, qürurlu olsun, onun qüruruna sığınasan. Sən onu üzr istətdirirsən, xüsusən uşağın yanında üzr istədirsə ata-anadan, vay olsun o ailənin halına. Ona görə yox ki, kişi üstündür, yox, hərəsi bir cür yaranıb, qadın imkan verməsin ki, kişi gəlib ondan üzr istəsin. Getsin, öz həyat yoldaşıdır, o onun ürəyini alsın. Nə olacaq, dünya dağılmayacaq ki. Ailət də bu, burada mən hamı desə nə olacaq, nəticə nə olacaq? Əgər belə olarsa, nəticə budur ki, övladlar ataya itaət eləyəcək, anaya məhəbbət göstərəcək. Bu, oldu gözəl ailə. Şəriət hökmlərinə baxın, qadın evdən çıxanda kişidən icazə almalıdır. Gəlib uşağın yanında desə yaxşıdır ki, icazə verirsən, filan yerə gedim. O da desə, yox, desin, dərhal, baş üstə. Dünya dağılacaq, yox. Dünyaya mən heç çıxmalıdır, vəssalam, uşaqların evini yıxır. Dilləşir, öz istədin, yaxud da ki, güya itaət eləyir, razılaşdı. Yaxşı. Sonra elə üz göstərir ona ki, getsəydi ondan yaxşı idi. O bir dənə itaətini bunun burnundan tökməyincə əl çəkmir. Danışmır, günlə, ayla üzü dönür, itaət göstərsin. Desin, baş üstə. Baş üstə, razı deyilsənsə getməyim. Kimsə suyu istifadə eləyirsə bu hökmlərdən, kişi bundan istifadə eləyə bilər, qadın istifadə eləyə bilər, onlar ifrat təfritdir, o öz yerində. Amma qayda budur. İndi feminizmdən danışırlar, qadın-kişi bərabərliyi, qadın-kişi eyni deyil, bunu yaddan çıxartmayaq. Qadın öz xüsusiyyətləri iləndir, kişinin öz xüsusiyyətləri var. Qadının ürəyinə müraciət eləsən, görərsən ki, qadın məhəbbət istəyir, kişi təvazökarlıq istəyir. Və bunu da bir dənə xanımlara xəlvət deyirəm ki, kişilər eşitməsin. Qadın kişiyə itayət eləyirsə, əslində kişini idarə eləyir sonra. Mən demirəm, bu niyyətlə qadınlar hilə işlətsinlər, yox. Qadın elə vəzifəsində əməl eləsə, bilirsiniz necə? Qadın itayət edirsə, dolayısıyla kişini idarə eləyir. Qadın desə, baş üstə, baş üstə, baş üstə, kişinin ürəyindən kesir ki, gəl bunun istədiyini eləyim. Onda deyir ki, gəl, filan istədiyin nədir? Tələb eləməklə, davə eləməklə nail olmadığına, itayətlə nail ola bilir. Bu psixologiyadır. Görəndə ki, bundan heç nə istəmir, deyib baş üstə, kişi də adamdırsa, adamdır, yəqin ki, adamdır. Baxır, deyir ki, olmaz belə, görüm, bunun da bir istəyirləri var. İndi yenə də deyirəm, hər yerdə istisnalar var, ondan su istifadə eləcək, deyəcək, nə yaxşı elə qoy, canım bundan rahat olsun, o su istifadədir, o özü itirəcək. Amma qadının elə kişini dolayısıyla idarə eləməsinin yolu da budur ki, qadın kişiyə itaət eləsin. Amma bu niyyətlə yox ki, onu idarə eləyim. Bu, təbii olaraq belə nəticə hasıl olacaq, belə nəticə əldə olunacaq. Sözümü çox uzatmıram. Bu günlərdə, bu mövzularda danışmaq çətindir. Bir dənə hədisdir, mən heç vaxt onu deməyə cürət eləməmişəm. O hədis dinləyəcən səhv başa düşülüb. Səhv başa düşülüb. İslamda tənqid eləyiblər bu hədisdən istifadə eləyib. İndi bəlkə yeri var deyim, yenə də ehtiyat edirəm ki, sözümdən kəsib çıxardacaqlar, deyəcəklər ki, gör, İslam nə deyir. Amma bu bəhsin içində bunu izah eləmək olur ki, bu hədisin mahiyyəti nədir? Deyir, əgər Allahdan qeyrisinə, Peyğəmbər buyurur, səcdə eləmək
icazəsi olsaydı, qadınlara deyərdim, həyat yoldaşlarına səcdə eləsinlər. Bu necə başa düşürsün? Yəni, birbaşa ibadət nəzərdə tutulur. Xeyr, səcdə nədir? Səcdə təvazökarlığın ən ali ifadəsidir. Hə? Təvazökarlığın ən ali ifadəsi səcdədir. Yəni, deyir ki, ruhun təvazökar olsun, o qədər həyat yoldaşının müqabilində təvazökar olasan. Yəni, qadının əsas başlıca xüsusiyyəti bu olmalıdır. Yəni, hədis düz başa düşülsün. Heç kəs, heç kəsi kiməsə səcdə eləməyə, alçalmağa vadar eləmir valla. Bu, İslam gələn gündən insana şəxsiyyət verir. Sadəcə bunu başa salmaq istəyir ki, qadın o qədər təvazökar ruhiyyəyə malik olmalıdır ki, səcdə sözünü özü qəsdən istifadə edir ki, səcdə axı təvazökarlığın ən uca zirvəsidir, onu göstərir. Bugün amma çox eşq danışırlar. Aşiqli təranələri oxuyurlar, eşqdən danışırlar. Eşq gözəl şeydir. Ailədə eşq məhəbbət olmasa heç nə yoxdur. Amma məhəbbət fərqli şəkildə ifadə olunur. Biri itayət şəklində ifadə edir, biri də mərhəmət şəklində məhəbbəti ifadə edir. Bunları itayəti vurmaq üçün hərdən məhəbbəti qabardırlar. Kişi və qadın eynidir, bərabər hüquqlu. Bəli, qadın və kişinin hüquqları bərabərdir, amma eyni deyil. Fərqlidir. Çünki bunlar zatən fərqli varlıqlardır. Və axırıncı sual da bunu deyir ki, birdən qadın kişidən ağıllı olsa, onda necə davransın? Qadın kişidən ağıllıdır, indi onun sözünə itaət eləməlidir. Onda qadın olur vəzir kimi. Uşaqların yanında kişinin, məsələn, ağlı işləmir. Ağıl yoxdur kişidə. Məsələn, necə gəldi, qərar verdi, filan üçün olmalıdır. Qadın deməsin kişiyə, kişi, bu nə sözdür, sənin ağlın yoxdur, bu nə qərardır. Uşaqların yanında bunu deməsin. Desin, hə, oldu. Xəlvətdə, kənarda müşavir kimi desin ki, bəlkə belə olsa daha yaxşıdır. O da ağıllı qoy, görkəm alsın, desin, hə, güya ki, qərarı bu verdi. Ona o lazımdır. Ona o lazımdır, kişi də ağıllı görkəm alsın, desin, hə, belə olsun məsələn. Onda dünya dağılmır. Qadın ağıllı da olsa inzibatı hakimliyə can atmasın ailə daxilində. Və bir insanı misal çəkirəm sizə ki, 14 məsumdan sonra deyərdim ki, bəlkə ən üstün insandır, bəlkə də belə başa düşülür, o Həzrət Əbülfəz ağadır. Əbülfəzl Abbas, Həzrət Abbas əleyhissalamdır. Yəni, 14 məsumdan sonra demək olar ki, ən fəzilətli insan sayıla bilər. İndi mən onları müqayisə edə bilmirəm, xanım Zeynəb daha fəzilətlidir. Amma hər halda kişilər içində Həzrət Əbülfəz ağanın özünə məxsus yeri var. Siz fikir verin, onun dünyasına, dünyaya gəlməsi üçün ə.sələm xüsusi diqqət edir. Əqilə deyir ki, get bir fəzilətli xanım seç mənim üçün. Ondan elə bir oğul dünyaya gəlsin ki, elə bir Kərbəlaya hazırlıq görür. Hüseynə dəstək olsun. İndi mən sizə sual verirəm. Gedir, əqil bir xanımı seçir, o Ümmülbənin adı ilə məşhurdur da. Ümmülbənini hamı tanış, Həzrət Ümmülbənin. Adam Mədiniyə neçə səbəbdən getmək istəyir? Görün, bu xanımın əzəmətinə baxın. Mədiniyə mən məsələn fikirləşəndə Peyğəmbər qəbri, dörd imam, Həzrət Zəhranın dəfn olunduğu yer, qəbri bilinməsə də bilirsən oradadır. İnsan onların yanında istəyir ki, getsin o xanımın da qəbrini ziyarət eləsin. Yəni, Mədiniyə bir adamın getmə səbəblərindən biridir. İndi Əbülfəz bu xanımdan dünyaya gəlməlidir, mən sizdən soruşuram, bu xanımın ən başlıca xüsusiyyəti hansıydı, hamı əzbər bilir, o təvazökarlıq idi. Təvazökarlıq idi ki, belə anadan elə övlad doğulur, evə gələn kimi, nə deyirdiyim, mən bu evə kəniz gəlmişəm, onunla alçaldı, yox, xanım oldu dayıda, onunla dayıda ucaldı. İnsan özünə deyəndə ki, mən sənin kənizünəm, o demək deyir, o kəniz oldu, alçaldı, xeyr, dayı da ucaldı. Dedi ki, adı Fatimə idi, yazırlar. Dedi ki, əl-əleyhissalama, məni Fatimə adı ilə çağırma. Mən hara, o ad hara. Və uşaqların yanında da o adı deyərsən, narahat olarlar, analarının adıdır. Ona sonra Ümmülbənin dedilər, yəni oğlanlarının anası. Neçə dəfələrlə dolanırdı uşaqların başına, deyirdi, mən bura xanımlığa gəlməmişəm, kənizliyə gəlmişəm. İndi min illər keçib, Həzrət Ümmülbənin alçaldı bundan, nəuzubillah, yoxsa ucaldı. Ucaldı və bu təvazökarlığın nəticəsidir ki, Əbülfəz kimi oğul tərbiyə elədi. Deməli, təkcə Həzrət Əlidə deyildi məsələ, həm də anasındaydı məsələ. Məhəmməd Hənəfiyə döyüşmürdü, şücaət göstərmirdi çox, yaxşı döyüşə bilmirdi. Həzrət Əli dedi ki, o da oğlu idi Həzrət Əlinin, başqa qadından, Hənəfiyədən. Həzrət Əli dedi ki, onun anasından bəzi xüsusiyyətlər əldə o eləyib ki, döyüşdə birə süsti göstərir. Pis adam deyildi Məhəmməd Hənəfiyə, amma döyüşdə məsələn tam Əbülfəz ağa deyildi.
biraz görsən ki, tam elə də döyüşə bilmirdi. Deyirdi ki, anasından bu xüsusiyyəti alıb. Yəni, bugün bir daha bu dəyərləri vurğulamaq istəyirəm. Mən hər dəfə istəyirəm şəhidlərimiz yad olunsun. Son günlərdə verdiyimiz şəhidlər yad olunsun. Bu şəhidləri cəmiyyətə tərbiyə eləyib təqdim eləyən analardır, ailələrdir. Ailə tərbiyəsi nəticəsində belə oğullarımız yetişib, belə oğullarımız formalaşıb. Ona görə də mən həmişə deyirəm ki, şəhid anaları xüsusən, ataları da öz yerində, şəhid anaları əli öpülməyə layiq insanlardır. Çünki onlar düzgün davranıblar ki, belə övladlar tərbiyə eləyə biliblər ailədə, həyat yoldaşları ilə.